Dünən demək olar ki, bütün media orqanlarında Azərbaycan ictimai-siyasi gündəmində ən çox danışılan video təbii ki, bəlli videodur. Yəni bəlli video hansı Ramiz Mehdiyevin evində gedən çəkilişlər, Fuad Qəhrəmanlının hansısa bir bağlı qapılar arxasında kiminsə ofisində və yaxud da evində fərq etməz aldığı pullar və Fuad Qəhrəmanlının verdiyi ifadə 2020-ci ildə iddiaya görə 2020-ci ildə iyul hadisələri zamanı verdiyi ifadə gündəmi idi və mən bugün bu haqda danışmaq istəyirəm. Öncə Ramiz Mehdiyev haqqında. Ramiz Mehdiyev Azərbaycan siyasətini, təbii ki, Azərbaycan siyasətini ən pis günə qoyan insanlardan biridir, bəlkə də elə birincisidir. Və Ramiz Mehdiyev həm Heydər Əliyevin prezidentlik dönəmində, həm İlham Əliyevin prezidentlik dönəmində 2019-cu ilə kimi prezidentin birinci köməkçisi vəzifəsində olub demək olar ki, və bu da onun Azərbaycan ictimai-siyasi həyatında nə qədər önəmli bir rol daşıdığının göstəricisidir və Ramiz Mehdiyevin Azərbaycan siyasətində konfigurasiya etməsi, hətta parlamentdə kimlərin təmsil olunub olunmayacağı, parlamentdə hansı partiyaların nümayəndələrinin təmsil olunmasını, hansı müstəqil şəxslərin deputat kimliyi qazanmasında təbii ki, həlledici adam olub. Bu işləri hamısını korreksiya edən və yaxud da düzü qoşan şəxslərdən biri olub Ramiz Mehdiyev. Və bugün görün artıq həyat çox qəribədir həqiqətən də və bugün görün ki, Ramiz Mehdiyev bugün ölkədə dövlət çevrilişinə cəhddə ittiham olunur, dövlət qarşı çıxma maddəsində ittiham olunur və kifayət qədər ciddi ittihamlarla üz-üzədir. Bu ahıl yaşında bəlkə də bir neçə il artıq biz onu həyatda belə görməyəcəyik. İlin günün bu vaxtında. Dünən nəhayət ki, dövlət orqanlarına rəsmən bu barədə açıqlama gəldi. Halbuki 6 aya yaxındır bu mövzu olaraq artıq mətbuatda demək olar ki, hər gün yazılıb, danışılır, paylaşılırdı. Hətta məhkəmə qərarları da var idi Ramiz Mehdiyevin ev dustaqlığı haqqında. Bu yaxınlarda bu yeniləndi. Yenidən 4 ay müddətində uzadıldı ev dustaqlığı və həm də artıq rəsmi qərar çıxdı bundan bağlı, rəsmi dairələr məlumat yaydılar və həm də video görüntülər yaydılar, hansı ki, Ramiz Mehdiyevin evindən 17 milyon dollar nağd vəsait tapıldı. Təbii ki, bu çox gülünc məbləğdir. Biz hamımız bilirik ki, Ramiz Mehdiyev çapında olan bir insan evində, əgər onun evində 17 milyon tapılması bəlkə də normaldır. Yəni kimsə evində 100 milyardlar saxlayan deyil ki, evdə o qədər pula yer olması lazımdır. Amma onun təbii ki, başqa bank hesablarında, xarici dövlətlərində, onun məsələ təkcə kağız formasında maliyyə deyil. Həm də ölü kapitallar var, həm də daşınmaz əmlakları var ki, İndi bunlar da yəqin zaman-zaman üzə çıxacaq, amma bu mətbuatda 17 milyon göstərilən bu Ramiz Mehdiyevin, bu demək deyil ki, Ramiz Mehdiyev Azərbaycan dövlətindən, Azərbaycan xalqından təkcə 17 milyon uğurlayıb. Bu deməkdir ki, 17 milyon onun evindən tapılan məbləğdir. İndi bu da özü də bir qədər, təbii ki, biz bu haqda tam dəqiq deyə bilmirik ki, Ramiz Mehdiyevin evindən nə qədər vəsait tapılıb və tapılan vəsait 17 milyon idimi, yoxsa yox. Amma inandırıcı rəqəmdir evindən 17 milyon tapılması. Amma onun uğurladığı rəqəm isə yəqin ki 17 milyarda yaxın olar bəlkə də. Bəlkə də olmaz, bəlkə də çox olar. Amma 17 milyon çox kiçik rəqəmdir, bu hamımıza bəllidir. Ramiz Mehdiyev haqqında onsuz da zaman-zaman mən özüm də danışmışam, mətbuatda da, həm elə iqtidar yönümlü mətbuatda, həm müxalif yönümlü mətbuatda, müxalif yönümlü şəxslər arasında kifayət qədər danışılan olub və Azərbaycanda mən inanmıram ki, Ramiz Mehdiyevin özünün qohum əqrabasından başqa, ailə üzvlərindən xaric, təbii ki, indi ailə üzvlərini biz çıxırıq burada və bir də onun əli ilə hər hansısa bir vəzifəyə gələn, onun əli ilə hər hansısa bir milyonlara, 100 minlərə sahib olan şəxslər xaric onu sevən bir insan var Azərbaycanda və hamı bu ölkədə əslində kimin kim olduğunu gözəl bilir. Ona görə də bugün Ramiz Mehdiyevə qarşı səsləndirilən ittihamlar istər doğru olsun, istər onun doğruluq payı az olsun. Belə ifadə edim, Ramiz Mehdiyevə bugün nə atsaq, hansı növ palçıq atsaq yapışacaq bir adamdır. Yəni ona görə də mən bu mövzu haqqında çox uzatmaq istəmirəm. Fuad Qəhrəmanlı haqqında mən başda da dedim, Fuad Qəhrəmanlının verdiyi ifadə haqqında mən xüsusilə bu çox maraqlıdır. Düzdür, özünün mən dünən Facebook sosial şəbəkəsində onun hesabına baxdım.
və bir-iki YouTube internet kanallarında verdiyim müsahibələrə diqqət etdim və orada təkzib etmir. Bildirir ki, bəli, ola bilər ki, mən bu ifadəni verim. Həmin gün müxtəlif dərəcəli işgəncələrə məruz qalmışdım, müxtəlif çox iyrənc məsələlərlə təhdid olunurdum. Amma bunun qarşılığında bu ifadəni verdim. İndi yenə də mən ittiham etmək istəmirəm. Çünki mən həmişə bu kimisə ittiham etməkdə, kimisə necə deyərlər, linçləməkdə həmişə çalışmışam, uzaq durum. Mən sadəcə öz düşüncələrimi bölüşürəm və ümumi proses haqqında düşüncələrimi bölüşürəm. Fuad Qəhrəmanlının özü isə ümumiyyətlə, ola bilər həqiqətən də Fuad Qəhrəmanlı özü-özlüyündə haqlıdır. Ola bilər ki, həqiqətən bu ifadə onda işgəncələr altında alınıb. Amma Fuad Qəhrəmanlının özü ümumiyyətlə Azərbaycan siyasətində heç də doğru, dürüst bir siyasi obraz deyil. İndi mənim yaşım çatmır, amma 98, 2002, 2003-ün prezident seçkilərinə qədər olan hadisələr haqqında məndən daha yaşlı nəsil siyasətçilər daha yaxşı bilər. Hətta Fuad Qəhrəmanlı haqqında bir ləqəb də var, Çamadan Fuad. Və bəli, Çamadan Fuad. Azərbaycan iqtidarındakı bəzi dairələrdən indi bu Ramiz Mehdiyev hesab olunur, amma mən təbii ki, bilmirəm o hansı dairələri idi həmin dönəm. Həmin dairələrdən, həmin dövr klassik müxalifətinin bir hissəsinə, bir qanadına pul mübadiləsində və yaxud da hansısa razılaşmalarda həmişə belə iddia irəli sürülürdü ki, bu bağlantıları quran şəxs, bu pul məsələlərini həll edən şəxs Fuad Qəhrəmanlıdır və ona görə onun adı ilə Çamadan Fuad qalmışdı o dövrdən. Və bunu bir daha təkrar edirəm, məndən daha yaşlı nəslin siyasətçiləri daha yaxşı bilər, daha yaxşı xatırlayır həmin günləri. Mən sadəcə eşitdiyimin şahidiyəm, necə deyərlər. Təbii ki, mən o dövrdə ümumiyyətlə körpə uşağı idim. Ona görə də Fuad Qəhrəmanlı obrazı heç Azərbaycan siyasi ictimai cəmiyyəsində, nəinki xalq arasında, siyasi ictimai cəmiyyəsində belə yetərincə hörmət edilən, yetərincə mübarizə adamı hesab edilən, yetərincə dürüst bir insan belə hesab olunmur. Ola bilər sənin mübarizə metodunda müəyyən şeylər çox adamı qane etməsin. Ola bilər ki, sənin xarakterində müəyyən şeylər yetərincə alqışlanmasın. Ola bilər ki, sənin siyasi addım olaraq atdığın hər hansısa bir addımı və yox taktiki addım olaraq atdığın hər hansısa bir addımı çoxluq vaxtında doğru anlamasın, onu doğru qəbul etməsin. Və buna görə sən müxtəlif linçlərə, müxtəlif təzyiqlərə, hətta təhqirlərə məruz qala bilərsən. Amma Fuad Qəhrəmanlı obrazı bunların hamısından ötə ümumiyyətlə sevilməyən bir obrazdır. Hətta Azərbaycan Xalq Cəbhəsi Partiyasının öz içindəki bir çox üzvü, xüsusilə də gənc üzvlərin mən bilirəm ki, Fuad Qəhrəmanlı obrazına münasibəti heç də yaxşı deyildi. Və onda sual ortaya çıxır ki, həqiqətənmi bir insan bu qədərmi problemli ola bilər? 2019-cu ildə öncə, mən o məsələyə yəni qarışmaq istəmirəm, amma səthi olaraq gedirdim, öz ailəsi ilə olan problemi ictimaiyyətə çıxdı və hətta Fuad Qəhrəmanlı həmin dövr Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədr müavinliyindən də göndərildi. Amma sonradan yenidən sədr müavini oldu. O bir tərəfdən. İkinci məsələ və illərdir səni hamısı iqtidarın bir qanadı ilə müxalifətin bir qanadı arasında körpü qurmağa çalışan şəxs və yaxud müxtəlif danışıqlarda iştirak edən şəxs hesab etsin. Və bu gün də həmin o kadrlar çıxır, özünün də qeyd etdiyin kimi 2010-cu ildə müxtəlif sahibkarlardan bu və yaxud digər forma və məqsədlər üçün müəyyən dərəcədə maliyyə dəstəyi özünün bildirdiyi kimi. Amma mən təbii ki, iddia etmirəm ki, Fuad Qəhrəmanlının o videoda göründüyü kimi və özünün də təsdiq etdiyi kimi aldığı pullarla dövlət çevrilişini cəhd etmək olar. Təbii ki, bu çox gülüncdür. Yəni, cibə yerləşəsi qədər olan pulla heç bir ölkədə, dünyanın ən geridə qalmış ölkəsində belə dövlət çevrilişini, nəinki dövlət çevrilişi etmək, hətta dövlət çevrilişini cəhd belə etmək olmaz. Nəinki Azərbaycan kimi böyük mühafizə orqanları güclü olan, Azərbaycanda iqtidarın ümumiyyətlə həm müxalifət cəmiyyəsində, həm xalq arasında müəyyən bir bağlantıları təbii ki, bunu heç vaxt imkan verə bilməzdir. O cür kiçik məbləğlərlə. Azərbaycanda böyük məbləğlərlə nəsə etmək olardı ki, onu da cibə yerləşəsi qədər pul deyil. Və mən düşünürəm ki, Fuad Qəhrəmanlının aldığı
məvacibmi deyək, maliyyə dəstəyimi deyək, elə onun obrazına görə ona verilmiş bir pul idi və indi də bu kadrlar üzə çıxarıldı. 16 ildən sonra özünün qeyd etdiyi kimidir, mən ili təbii ki dəqiq bilmirəm. Və onun verdiyi ifadədə o ifadə Əli Kərəmlini nə qədər pis duruma salır. Bunu Azərbaycan Xalq Cəbhəsi üzvləri biraz belə analitik qabiliyyətlərini işə salsalar, biraz düşünməyə çalışsalar və başa düşə bilərlər. Ümumiyyətlə, Fuad Qəhrəmanlı obrazı, Gültəkin Hacıbəyli obrazı, bunlar zaman-zaman elə Əli Kərəmlinin ən böyük problemləri olublar. Və bugün Əli Kərəmli həbsdədir, Gültəkin Hacıbəyli elə o da bu günlərdə məlumat çıxdı ki, dünən səhər daha doğrusu elə məlumat çıxdı ki, Gültəkin Hacıbəyli artıq Azərbaycandadır və azadlıqdadır. Çox yaxşı, mən buna sevinirəm. Fuad Qəhrəmanlı hal-hazırda Fransadadır, özünün də dediyi kimi, yəni bunu gizlətmiş, ictimaiyyətə açıqdır. Avqustun əvvəllərində gedib, amma bugün Əli Kərəmli haradadır? Həbsxanada. Bugün Azərbaycan Xalq Cəbhəsi partiyasının durumu necədir? Ümumiyyətlə, çox suallar var. Azərbaycan siyasətində bu, elə Ramiz Mehdiyevin və onun çapında olan məmurların kurasiyasında olan bəzi şəxslər Azərbaycan siyasətini çox çirkləndiriblər. Və Azərbaycan siyasəti artıq təmizlənməlidir. Azərbaycan siyasəti zaman-zaman gəncləşməlidir. Azərbaycanda hər siyasətlə məşğul olanı, hər siyasi ambisiyası olanı həbslə, nələrləsə təhdid etmək, onları müxtəlif təzyiqlərə məruz qoymaq, onları ölkədən göndərmək və yaxud da ki, onları həbsə göndərmək lazım deyil. Əksinə, imkan yaratmaq lazımdır ki, Azərbaycan siyasəti artıq təmizlənsin bu kimi şəxslərdən. Və sonda bunu da qeyd edim, siz diqqət edin ki, Azərbaycanda həmişə dövlət çevrilişinə cəhddə kimlər itham edilib. Və bu adamlar elə Yeni Azərbaycan Partiyasının üzvləri olub. Bu 2005-ci ildə Əli İnsanov idi, indi hansı ki azadlıqdadır və indi də iddia edir ki, o İlham Əliyevi dəstəkləyir. Başqa bir partiyası olsa da, çox qəribədir bu da. Və onun evindən də qızıl külçələr çıxmışdı. Onun da külli miqdarda dövlətdən, xalqdan uğurladığı pullar məsələsi var idi. Yəni, məhkəmələrdə danışılırdı. 14 ilə yaxın həbs yatdı Əli İnsanov. Və bugün də Ramiz Mehdiyev. Və bundan əvvəl də neçəsi olub. Bundan sonra neçəsi olacaq, bundan sonra kimlər olacaq. Və bu adamların da mütləq əksəriyyəti Yeni Azərbaycan Partiyasının ən yüksək təmsilçiləri olub. Əli İnsanov, Ramiz Mehdiyev, bunlar Yeni Azərbaycan Partiyasının qurucularındandır. Əli İnsanov hətta onun müavinlərindən biri olub. Heydər Əliyevin sağ olan dövründə. Ona görə artıq Yeni Azərbaycan Partiyası da cavab verməlidir bu ittihamlara və Ramiz Mehdiyev hələ də Yeni Azərbaycan Partiyasının üzvüdür. Çox maraqlıdır və Azərbaycan siyasəti həqiqətən də çox maraqlıdır. Azərbaycan xalqı çox da siyasətdə maraqlanmasa da, Azərbaycanlıların siyasətə münasibəti çox da isti olmasa da, amma həqiqətən də Azərbaycan siyasəti çox maraqlıdır.